Salam dostlar, bugün hədəf kurslarının müəllim işə qəbul imtihanında iştirak elədim. Həmin imtihanda düşmüş Azərbaycan dili suallarını və izahlarını sizə təqdim eləmək istəyirəm. 1. Nümunədəki adlı xalıdakı ismi təsirlik hala çevirsək, xəbəri nə ilə ifadə olunar? Artezian quyusunun suyu içməlidir. Hal-hazırda içməlidir sözü feili sifətdir. Adlı xallı söz suyu sözüdür. Quyusunun suyu. Onu təsirlik hala çevirsək belə olur. Artezian quyusunun suyunu içməlidir. Onda olur feilin vacib şəkli. Cavab B variantı. Təbiəsiz mürəkkəb cümlənin tərəfləri arasında hansı məna əlaqəsi vardır? İki nöqtə var, qoşa nöqtə var tərəflər arasında, deməli, aydınlaşdırma əlaqəsidir, məzmundan da görmək olur bunu. Üçüncü sual. Kökü feil olan isimdən düzələn isimlər. Küskünlük sözünün kökü feildir, amma küskün sözündən düzəlib, sifətdən düzəlib. Döyüşçü sözü, kökü döy feilidir, döyüş ismindən düzəlib, ikini götürürük. Düşüncəsiz sözü sifətdir, onu götürmürük. Görüntü sözünün kökü də feildir, elə həmin feildən də düzəlmişdir, bir şəkilçi var. Sonra, düzəliş sözü düzəl feilindən düzəlib, özə kökü də sifətdir, götürmürük. Yataqxana sözünün kökü yat feil, yataq isimindən düzəlmişdir. Cavab 2-6 A variantı. Hansı cümlədə kəmiyyətə görə uzlaşma pozulsa da qrammatik norma pozulmamışdır? Axtarışa gələnlər kör peşman geri qayıtmışdır. Uzlaşma da pozulub, qrammatik norma da pozulub. Çünki insan olarsa, insan mübtəda insandırsa cəmdəsə, xəbər də cəmdə olmalıdır. Tibb bacıları döyüşdə yaralanmış əskərlərimizə nəvazişlə yanaşırdılar. Bacıları cəmdə, yanaşırdılar cəmdə doğrudur. Yaz gəlməmiş, ağaclar yarpaqlamışdı. Ağaclar mübtədə cəmdə yarpaqlamışdı təkdə. Uzlaşma pozulub, amma qrammatik norma pozulmayıb. Çünki cansız əşyalar olduqda biz xəbəri mütləq təkdə işlətməliyik. Yəni, mübtədə cansız əşyadırsa və cəmdədirsə. Ona da deyim ki, burada canlı-cansız anlayışı, yəni biologiyadakı canlı-cansız anlayışından bir qədər fərqlənir. Onları qarışdırmayın. Nümunə ilə bağlı yanlış fikir. Yazırsan ki, darıxma, ha, burada sözün qəsdi geniş, yuvası dar. Əmr ədatı və aydınlaşdırma bağlayıcısı işlənmişdir. Yazırsan ki, aydınlaşdırma bağlayıcısı, darıxma, ha, əmr ədatı. Ha bilirsiniz ki, həm əmr, həm də qüvvətləndirici ədat ola bilər. Feilin əmr şəklindən sonra gəldikdə əmr ədatı olur. A variantı doğrudur. Sifətlər bir-birilə antonimlik təşkil edir. Geniş, dar, doğrudur. Üçüncü şəxs xəbərlik şəkilçisi ixtisar edilmişdir. Yuvası dardır, doğrudur. Feillərin hər biri ikinci şəxsin təkindədir. Sən yazırsan, sən darıxma, doğrudur. Zərf feilə aid olub hərəkətin yerini bildirir. Burada sözün qəsdi geniş, yuvası dardır. Burada hərəkətə aid deyil. Cavab E variantıdır. Cümlənin sintaktik təhlil sxemini müəyyən edin. Öz vətənini, öz azadlıq və istiqlaliyyətini sevən bir xalqın ruhunu məhv edə biləcək qüvvə yoxdur. Yoxdur xəbər, qüvvə. Mübtədə qalanlar hamısı təyin. Necə qüvvə yoxdur? Öz vətənini, öz azadlıq və istiqlaliyyətini sevən bir xalqın ruhunu məhv edə biləcək feili sifət tərkibi ilə ifadə olunub. Cavab A variantıdır. Cümlələrdən biri quruluşuna görə fərqlidir. Məhəbbət ölümə qalib gəlir, o ölümdən güclüdür. Mübtədə, mürəkkəb, qalib gəlir, məhəbbət, güclüdür o. Nə qədər çox bilsən, o qədər güclü olarsan. Bu da tabiri mürəkkəb cümlədir. O, mənə tərəf gəlmək istəyir, lakin mən yerimdən tərpənə bilmirdim. Mürəkkəb, xatirəsi hələ zehnimdən silinməmişdi. Zehnimdən silinməmişdi, qəlbimdə yaşayırdı. Bura kimi bir cümlə. Onu hər gün xatırlayırdım, bu da bir cümlə, yəni mürəkkəbdir. Nə günəş şüası ilə qızır, nə də insan hənirtisi ilə isinir bu qala. Qala, mübtədə, qızır, isinir, həmcins xəbərlər, cavab E variantıdır, çünki sadə cümlədir. İşarələnmiş sözlərdən biri morfoloji cəhətdən fərqlidir. Məktubunu oxuyuram,
döne döne. Zərf. Dəfələrlə mənasında. Kərim son sətirləri dönə dönə nəzərdən keçirdi, yenə eyni şeydir. Piyesləri müxtəlif teatrlarda fərqli rejissorlar tərəfindən dönə dönə tamaşaya qoyulub, yenə zərfdir. Bu cür qələm sahiblərinin əsərləri dönə dönə nəşr olunmuşdur, yenə dəfələrlə mənasındadır. Sabahımızı unutduq, biz hey geriyə dönə dönə feili bağlamadır, çünki dön feilinin üzərinə AA, ƏƏ şəkilçisi artırılmışdır. 9-cu sual. Tabeli mürəkkəb cümlələrdə budaq cümlənin hansı məna növünə aid nümunə işlənməmişdir? Ağlıma belə gəlməzdi ki, nə? Mübtəda. Xəyal yeganə cənnətdir ki, necə cənnətdir? Orada təqib olunmuruq. Xəyal təqib olunmadığımız bir cənnətdir, təyindir. Hansın ki demişdin, çağırmışıq. Baş cümlə ikincidir. Kimi çağırmışıq. Tamamlıq budaq cümləsi olacaq. Nə qədər hava qaralmayıb, işləri tamamlamalıyıq, zaman olacaq. Deməli, cavab C variantı, tərzi hərəkət. Verilənlər içərisində hansı üslubun xüsusiyyəti yoxdur? Müəyyən tarixi təkamül prosesində standartlaşmış formalardan, demək olar, kənara çıxmır, rəsmiş güzar. Müəyyən mərhələlərdə hətta bütövlükdə ədəbi dili təmsil etmişdir, bədii. Mürəkkəb cümlələr, modallıq, elmi. Olduqca müxtəlif mövqe və maraqlar, publisistik, məişət üslubuna aid heç nə yoxdur. 11. Zərfin quruluş və məna növlərini nəzərə almaqla cədvəldəki boşluqları tamamlaya biləcək cümləni müəyyən edin. Çətin kimi bir çətin test kimi görünsə də bir balaca məntiq lazımdır. Orada 3 dənə boşluq var gördüyünüz kimi və hər boşluqda 2 məsələni nəzərə almaq lazımdır. Məsələn, soldan ən birinci nöqtələrin yerinə baxaq. Təkrar 3 nöqtə at üstü. Deməli, mən testdə diqqətlə baxmışam, indi siz də baxandan sonra görəcəksiniz ki, sütunlarda, yəni yuxarıdan aşağı, zərfin məna növləri, sətirlərdə isə, yəni üfüq istiqamətdə, zərfin quruluş növləri nəzərə alınmışdır. Təkrar at üstü. Tərzi hərəkətdir. Deməli, orada olmalıdır tərzi hərəkət zərfi. Necə tərzi hərəkət? Gündə çoxlu. Bunlar düzəltmədir. Baxın, qıraqda da yazmışam. Birinci yerdə olmalıdır düzəltmə tərzi hərəkət. Bayaq gündə. Bunlar nədir? Zaman. Özə necə zaman? At üstü 1-ə 5 kimi zaman. Yəni, mürəkkəb. İkinci olmalıdır mürəkkəb zaman zərfliyi. Üçüncüsü isə ən birinci sətirdədir, onlar sadədir. Sadə miqdar zərfi olmalıdır. İndi bunların üçün də olduğu cümlə özünüzə pauzanı basıb variantlara oxuyarsınız. A variantındadır. İgid döyüşçülər axşam çağı, mürəkkəb zaman, cəsarətlə düzəltmə tərzi hərəkət və xeyli sadə miqdar zərfləri var. A variantıdır. Sual işarəsinin yerində yazıla bilməz. Yenə də sözlərin tələffüzlərini yazın, qoyun bir qırağa, özünüz həll eləmək istəyirsinizsə. Mən cavab itaətkarlıq tapdım. Qarşılığı olmayan 4 samit səs var. Yəni, sualın şərti nədir? Orada 1, 2, 3, 4, 5 dənə fikir var. O fikirlərin heç birisi düz gəlməyən bir söz axtarırıq biz. Yəni, deyir ki, sual şərtinin yerinə yazıla bilməz. Heç bir halda yazıla bilməz. İtaətkarlıq sözünün tələffüzü y artırılır, k, g-yə keçmir. Deməli, qaydamız belədir ki, iki kar samit yanaşı gəldikdə, ikinci kar cingiltiləşir, amma bu şəkilçilərə aid deyil. Yəni, kar, keş kimi şəkilçilərə aid deyil. İtaət, kar, rıx, lırıya keçir, qıxıya keçir. Qarşılığı olmayan 4 samit səs var. Baxaq. İtaət, kar, lırı. 2 dənədir. Yazıda işarəsi olmayan səs var. Yəni, xış, trix, ka. Yoxdur heç birisi də. Vurğusu birinci hecadadır. İtaət, kar, rıx, 5-dədir. Samit cütlüyü işlənmişdir. İşlənməmişdir. Çünki bax, t var, amma d yoxdur. K
K var, G yoxdur. R bunun qarşılığı yoxdur. Və X var, G yoxdur. Deyilişi ilə yazılış arasında 4 fərqli məqam var. Biz bayaq gördük ki, 3 fərqli məqam var. İndi, o bir suallara da baxaq. Daha doğrusu, variantlara, hər ehtimal. Abatdıq sözü, abatdıq. Bunlardan hansına uyğun gəlir? Samit cütlüyü işlənmişdir. T, D var. Sonra, sönməyən sözündə vurğu birinci hecadadır. Yəni, o şərtdəki variantların hansındansa düz gəlir. Asanlıqla, asan iki dənəni və axırdadanla dörd dənə qarşılığı olmayan samit səs var. Bu da ödəndi. Tez, dik, nən. Deməli, l, d-yə keçir. K, xırştrik olur. Lə, nən olur. İki fərq sayılır bu. Yəni, dörd dənə fərqli məqam var. Düzgün cavab olur. C variantı. Ha, gəldik 13-cü suala. Ən çox vaxtımı aparan sual. Ədəbi dilin normasının pozulması baxımından məntiqi ardıcıllığı müəyyən edin. Dünya alimlərinin çoxu bu fikri müdafiə edirdilər. Çoxu təkdədir, edirdilər cəmdədir. Qrammatik norma pozulub. Ana əl qaldırıb oğluna dua edirdi. Qaldırıb yox, açıb olmalı idi. Əl açıb dua edirdi. Leksik norma pozulub. Yəni, məntiqlə indi fonetik normanın pozulması olmalıdır. Fonetik normadan da vaxt pozula bilər. Sözün düzgün deyilməməsi və yaxud da yazılmaması prosesində. İndi burada tələffüzdən söz gedə bilməz. Çünki hamısı yazı ilədir. Və variantlara da nə qədər baxdım, səhv yazılmış bir söz, buraxılmış bir durğu işarəsi, dırnaq, heç nə tapmadım. Məsələn, ön Asiya, böyük yazılmalıdır hər ikisi. Uşağın böyük hərarəti, böyük sözü leksik normanın pozulmasıdır. Sarvan bir çox yeri gəzib geri qayıtdı. Mədinənin xasiyyəti, iki yer olmalıdır. Çox incə və zərif. İdi. Mən görürdüm ki, vergül qoyulub, dostum, yanlış sözü düz yazılıb, yoldadır düz. Yəni, ona görə bu sualı, belə deyək də, boş buraxdım. Düşünürəm ki, nəsə bir orada, ola bilsin ki, səhvlik gedir, nəsə gözdən qaçıb. Nəsə, 13-cü sualı saxlayırıq, keçirik 14-də. Biri tərkibinə görə təhlil baxımından heç bir sözə uyğun deyil. Hamısını qarşısında yazmışam. Başladıq, bir leksik, iki qrammatik. Sərinlikdən bir leksik, bir qrammatik. İzlənildik. Deməli, iz, kök, lə, n, il. Üç dənə leksik, di, k, iki dənə qrammatik. Sərgiləndi sözündə kökü sər sözüdür. Gi, lə, n. Üç dənə leksik, di, qrammatik. Və bunların heç birisinə uyğun gəlməyən söz A variantıdır. Qəhrəman casına. Casına bir şəkilçidir. Yəni, orada da elə bir söz yox idi. Altından xət çəkilmiş sözlərlə bağlı uyğunluq. Qocalar kəndimizin tarixini yaxşı bilirlər. Rahatlığını təmin etməyən insan vaxtsız qocalar. Birinci cümlədəki qocalar sifətdir. İkinci cümlədəki qocalar feildir. Deməli, A variant. Adlı halda olan isimleri yanlışdır. Adlı halda olan sifətdir. Tərkibinə görə təhlili, uyğunluq testidir də bu. Bir leksik, bir qrammatik. Deməli, qocalar sözündə birincidə bir qrammatik var, ikincidə isə, bəli, qoca, qocal, bir leksik, ar qrammatik. Deməli, nəyinirik? İkinin qabağına yazırıq B. Adi dərəcədə olan sifət deyil, bir. Birin qabağına yazırıq C. Məlum növdə işlənmiş feildir. Bəli, qocalar sözü məlum növdədir. İkinin qabağına yazırıq D. Və düzətmə sifətdir. Xeyr, qocalar sözü birinci, sadə sifətdir. Deməli, birin qabağına yazırıq C. İkinin qabağını B, D. Cavab C variantıdır. 16. Sözlərdə buraxılmış hərflərin düzgün ardıcıllığı. Producer. O ilə olmalıdır. Pəhlə, van, güllə, baran, baran. Çox adam bunu boran yazır, güllə, boran.
Bir də xarigə ilə olmalıdır. Keçək növbəti suala. 17. Əskər 3 nöqtə gözünün önünə gətirdi cümləsində nöqtələrin yerinə hansı söz əlavə edilsə, həmin söz həm uzlaşma, həm də idarə əlaqəsinin asılı sözü kimi düşünülə bilər. Bunların içərisində iki cür düşünülə bilən həyatının sözüdür. 1. Əskər, mübtəda. Həyatını gözünün önünə gətirdi. Bir də əskər həyatını, ikisi bir yerdə tamamlıq, gözünün önünə gətirdi. İndi, həm uzlaşma, həm idarə əlaqəsinin asılı sözü kimi. Əskər, mübtəda olanda həyatını olur tamamlıq. Gətirdi xəbər, lap dəqiq desək, gözünün önünə gətirdi xəbər və xəbərlə tamamlıq arasında olur idarə əlaqəsi. İdarə əlaqəsinin asılı tərəfi olacaq həyatını sözü. Amma desək ki, əskər həyatını olduqda bu olur mənsubiyyət. Və əskər həyatını olacaq mənsubiyyət şəkilçisi və uzlaşma əlaqəsində də əsas tərəf birinci gələn tərəfdir. Yəni, əskər sözü olacaq əsas tərəf, həyatını sözü yenə də olacaq aslı tərəf. Yəni, həm uzlaşmanın, həm də idarənin aslı sözü kimi düşünüləcək. Cavab A. 18. Vurğusuna görə düzgün ardıcıllıq. Cavab C nişanlamışam. Sanksiya 1-ə düşür, təkrarən 2-ə düşür, monitoring 3-ə düşür, qəhrəmanlıqla 4-ə düşür. Ardıcıllıq. Ərəb sözü olub, müraciət etmək. Bu, ərz sözündən götürülüb də, bilirsiniz, ərizə. Müraciət, ümumi, fərqləndirici, yekunlaşdırıcı hissələr var. Məktub. Vərəqin sol tərəfində tərtib edilən yer, sağ tərəfdə gün, ay, il yazılır, əmir, qeydiyyət nömrəsi və verilmə tarixi ştambın üstündə yazılır. Bu da olur arayış. Deməli, düzgün cavab 2, 4, 1, 3, D variantı. Rahat suallardan biri, qardaşım sözünün müxtəlif cümlələrdəki vəzifəsi ilə bağlı düzgün ardıcıllıq. Qardaşım, bu mükafatı heç kim sənin qədər iddialı deyil. Xitab, mən sevinirəm ki, qardaşım olimpiya çempionudur, mübtəda. Bugün böyük qardaşımla sərgə baxmağa getdim, tamamlıq. Mən də biraz fikirləşib qardaşım Orxana bəraət kazandırdım. Qardaşım olacaq, təyin. Atam həyətdə bir neçə alma ağacı əkmişdi. Morfoloji təhlil ilə bağlı yanlış fikri seçməliyik. Adlıq halda olan bir isim işlənib. Atam sözü adlıq haldadır, həyətdə sözü yerlik, alma sözü yiyəlik, ağacı sözü təsirlik. Mənsubiyyət şəkilçili iki isim var. Atam, ağacı. İsimlərdən biri qeyri-müəyyənlik haldadır. Xeyr, ikisi. Alma sözü qeyri-müəyyən yiyəlik, ağacı sözü qeyri-müəyyən təsirlik. Düzgün cavab C variantı. Hansı nümunədə həm qayıdış, həm məşğul növ feil? Uzun illərin ayrılığından sonra dostlar görüşdülər, qarşılıq bir gəlik. Yada saldılar, məlum. Məktubda yazılmışdı ki, ev tikilsin, hər ikisi məşğul. Ayna yuyulmuş, məşğul, qurusun, məlum. Yol salınmış, əkilmiş, hər ikisi məşğul. Nərgiz güzgünün qarşısında bəzənməyə başladı, nə? Qaydış, qapı döyüldü, məşğul. Cümlələrin növü. Onlar yarışdan imtina ediblər. Mütləq məğlubiyyət alacaqlar, müəyyən, mübtidası var. İkinci cümlə də müəyyəndir, bilirəm, yəni ki, mən bilirəm. Üçüncüsü, məncə rəqibin gücündən qorxublar. Üçün şəxsin cəmindədir xəbər, mübtida yoxdur, qeyri-müəyyən şəxslidir. Hə, qardaşım, məncə də. Hə, ədatdır, məncə də modal sözdür, qardaşım, xitabdır, heç bir cümləzi yoxdur, söz cümlədir. Yarışsan, məğlub ola bilərsən. Yarışmasan, onsuz da məğlubsan. Bu, xəbəri ikinci şəxsin təkində olan ümumi şəxsli cümlədir. Cavab D variantı.
24. Biraz değişik sualdır. Uşaqlarının gələcəyi qorxusu Xuramanı hamı ilə yaxşı keçinməyə məcbur edirdi nümunəsində işarələnmiş söz hansı cümlədə eyni mənanı ifadə edir? Deməli, burada keçinmək sözü rəftar eləmək mənasındadır. Və biz keçinmək sözünün rəftar eləmək mənasında olduğu bir cümlə seçməliyik. Hadisədən az sonra həkimlərin müdaxiləsinə baxmayaraq xəstə keçindi, öldü mənasında. Qazandığı pulun az olmağına baxmayaraq famil kişi ailəsi ilə birlikdə rahat keçinirdi, bu dolanmaq mənasındadır. Cahandar ağa bütün təzdiqlərə baxmayaraq mələklə yaxşı keçinirdi, bu rəftar etmək mənasındadır, cavab da budur. Əsərdə qarışqanın bir buğda dənəsi ilə 2 il keçindiyindən bəhs olunur, bu da dolanmaq, yaşamaq mənasını verir. Şəraitin pisliyinə baxmayaraq 15 ilə yaxındır, yataqxana binasındakı balaca otağında keçinirdi, bu da elə dolanmaq, yaşamaq, sürünmək mənalarını verir. Nümunədə hansı durğu işarələri buraxılmışdır? Qoca mehribanlıqla qoşa nöqtə. Dırnaq açırıq. Ay oğul, virgül. Qocalmışam, virgül. Bugündən bağın bütün işlərini sən görəcəksən. Dırnaqları bağlayırıq. Virgül tirəyə qoyuruq. Cavab D variantı. 26. Biraz şaşdırıcı sualdır. Naqqal çox danışan deməkdir. Dənab qaynamış su deməkdir. Alp cəsur deməkdir, eyzən daima deməkdir, əsrik isə sərxoş deməkdir, amma eyzən sözü dialektdə daima deməkdir, arxaik söz olaraq yox. Sifətlərdən biri quruluşca fərqlidir. Bu ilki mürəkkəb, ayaqyalı mürəkkəb, sözü bütöv mürəkkəb, çoxillik mürəkkəb, sırağa günki düzəltmə. Çünki sırağa gün sözü sadədir, cavab C variantı. Əgər sənə baxmasaydım, deməli, şəkilçilər, bax kök, ma inkar, sa şərt şəkilçisi, sonra idi hissəci və m şəxs sonluğu. Hansı cümlədə zərflik əlavəli işlənmişdir? Qapını döyən mənəm Kərəmdir, xəbər. İmran kəndə, anasının yanına qaydanda. Bax, bu sizi çaşdıra bilər, amma cümləyə bir ümumi baxdıda görürük ki, təəccüblənmişdi xəbər, qonşular mübtədə. Qonşular nə zaman təəccüblənmişdi? İmran kəndə anasının yanına qaydanda. Bu nə olur? Feili bağlama tərkibinin aslı tərəfinə aiddir. İmran kəndə qaydanda. Kəndə sözünə aiddir. Yəni, söz birləşməsinin içindədir. Turistlər Nizami yurduna Gəncəyə getdilər. Getdilər xəbər, turistlər mübtədə. Haraya getdilər? Nizami yurduna, tri, Gəncəyə. Cavab C variantı. Görəsən, bu işlərin axırı necə olacaq? Görəsən, sözü güman şübhə bildirir. Durğu işarələri buraxılmışdır. Sxemi tapmalıyıq. Aha. Gözlərini pəncərədən ayırmadan M. Mən V. Dedi M. Kimin mənə dost, kimin düşmən olduğunu yaxşı bilirəm? V. Cavab C variantı. Obrazlılıq hansı səviyyədə özünü göstərmişdir? Şeirdir, fonetik var intonasiyaya görə. Bir də görüşmərik heç vaxt, heç zaman, zülmət bir gecə ilə al səhər kimi. Məni unudarsan qatar yolunda ötəri gördüyün bir şəhər kimi. Ən sadə bir şey, bənzətmə var. Bir şəhər kimi leksikdə var və məni unudarsan qatar yolunda qrammatik səviyyədə var inversiyaya görə. Cavab E variantıdır. Bəndlərdən birində iltisaqlik prinsipi pozulmuş söz işlənmişdir. A variantında unudulmayacaq sözündə bunu görürük. Sözün kökü unut, t ilə. Amma iki saitin arasında t, d-yə çevrilib, iltisaqlik pozulub, kök dəyişib. 34. Gözləyirdim ki, içəri daxil olsun, mənə görə kədərləndiyini görüm, lakin onun sözləri hiss etdiklərin əksinə idi və mən bundan sonra narahat olurdum. Köməkçi nitqisələrini tapmalıyıq. Gözləyirdim ki, bağlayıcı, mənə görə, bu görə qoşmadır burada, bunu qarışdırmayın. Bir var ona görə sözü olan, bu bağlayıcıdır. Məsələn, mən ona görə gəlmişəm ki, bu olur səbəb bağlayıcısı. Amma görə sözü tək olanda, yəni tək necə, başqa ayrı sözlərə qoşulanda. Tutaq ki,
Ben buraya kitaba göre gelmişim. Ben buraya sana göre gelmişim. Ve burada da ben sözüne koşulup evet diye ben buraya daha doğrusu mene göre kederlendiğini gördüm. Bu göre koşmadı. Lakin bağlayıcıdır ve bağlayıcıdır cevap A variantıdır. Nümunədə əvəzliyin hansı məna növü işlənməmişdir? Hə, bu mənim öz baxışımdır. Bu işarə mən şəxs öz təyini hardan sual qeyri-müəyyən yoxdur. Mətni oxuyuruq. Yeni il bayramından düz yarım ay keçmiş, şəhərin bütün küçələrində partdaq şarlar, əzilmiş oyuncaqlar, qol budağı qırılmış yolkalar qalmışdı. Həmin gün qurban axşam evə qayıdarkən yol qırağına yığılmış oyuncaqlara diqqət edir. O görür ki, oyuncaq hesab etdiyi itlərdən biri tərpənir, nəfəs alır. Qurban yaxınlaşdıqda onun canlı olduğunu görür, it günlərdir davam edən aclıqdan ağır vəziyyətə düşübmüş. Qurbana dedilər ki, bir oğlan bu iti öz sevgilisinə yeni ildə hədiyyə kimi almış. O da hədiyyəni bəyənməyib iti çölə atmışdı. O gündən bəri it normal yemək yeməmiş, ac və susuz qalmışdı. Qurban həmin iti küçədən götürüb evə gətirir, qulluq edir, amma cəmi 4 gün yaşayan bu it ölür. Həmin hadisə qurbanın həyatında dərin iz buraxır, bu hadisədən 25 il keçmişdir. İndi qurban heyvan haqlarını qoruyur. Çöldə yaşayan heyvanları topluyur, onların yeni həyat qazanmasına kömək edir. Amma ondan hədiyyə kimi alınan heyvanların sonrakı taliyi ilə də maraqlanır ki, 14 yaşında yaşadığı həmin hadisə bir daha təkrarlanmasın. Əgər özünüz oxumadıqda tam beyninə yerimirsə, mətin pazanı basıb özünüz də yavaş-yavaş oxuyun, keçək suallara. Mətində hansı suala cavab yoxdur? İtin öldüyü gün ayın neçəsi idi? Deməli, yeni il bayramından düz yarım ay keçmişdi. Deməli, yanvarın 15-i tapıb iti və 4 gün sonra da it ölüb, yanvarın 19-u. Bu suala cavab var. Hal-hazırda qurbanın neçə yaşı var? Baxaq. 25 il keçib hadisədən və 25 il qabaq 14 yaşında olub. Deməli, 39 yaşı var. Sualın cavabı var. Mətnin birinci hissəsindəki hadisələr hansı fəsildə baş verir? Yeni ildirsə, qışdır. İt neçə gün ac qalmışdı? İtin ölüm səbəbi nə idi? Əslində, bunların ikisinin arasında bir qədər tərəddüd eləmək olar. Çünki itin ölüm səbəbi aclıq idimi? Aclıq deyildi. Çünki artıq qurban ona yemək verirdi. Amma yenə də biz ölüm səbəbini təxmin edə bilirik ki, həmin aclıq ucbatından xəstələnmişdi. Amma cavab olaraq götürdüm, it neçə gün ac qalmışdı. Deməli, yeni ildə kimsə hədiyə alıb bunu, o da hədiyəni bəyənməyib iti çölə atıb. Bilmirik, həmin gün atıb, yoxsa it o gündən bu yana heç mi yemək yeməyib? Hər halda heç yemək yeməmiş olmaz, çünki 15 gün ac qalmaz. Yəni, bu sualın cavabını konkret olaraq tapmaq olmur ki, it neçə gün ac qalmışdı. Ona görə cavab D variantı. Hə, mətnin ideyasına uyğun deyil. Heyvan hədiyyə alarkən onu saxlaya biləcək şəxsə vermək lazımdır. Bu ideyaya uyğundur. Heyvanlar canlıdır və onların da həyat şəraiti yaxşılaşdırılmalıdır. Bu da mətnin ideyasına uyğundur. İllər dəyişsə də xarakter dəyişmir. Əslində, mətində bu haqda da nəticə çıxarmaq olar. Amma mətnin əsas ideyası bu deyil ki, illər dəyişsə də xarakter dəyişmir. Əsas ideya o heyvanlarla bağlı idi. Yəni, mən bunu ideya saymıram. Cavab C variantıdır. İnsan təbiəti heyvanları, bitkiləri qorumalıdır. Ev şəraitinə uyğunlaşan heyvanlardan birdən-birə imtina eləmək olmaz. Bu E variantına aid bir karikaturadır. Yadıma düşdü hətta. İndi onu tapıb üz qabığına yerləşdirirəm videonun.
38. Uyğunluq. Qurban təbiəti sevir. Bu doğrudur. Çünki heyvanlar sevirsə, təbiəti də sevir. Deməli, o xəttləri görürsünüz də, təbiəti sevirdən gedir doğrudur, doğru. Yeniyetmədir. Bu biraz çaşdıra bilər. Hal-hazırda qurbanın 39 yaşı var. Deməli, yeniyetmədir sözü yanlışdır. Maddi cəhətdən zəngindir, ehtimal olunur. Deməli, o orada alınmış bir figur var ha. O cür bir şey alınmalıdır. Deməli, cavab C variantıdır. Mətnin son abzasında işlənməmişdir. Feili sifət tərkibləri. Baxaq. İndi qurban çöldə yaşayan heyvanları topluyor. Feili sifət tərkibləri var. Çöldə yaşayan, ondan hədiyyə kimi alınan. Qeyri-müəyyən yerlik halda olan isim. Heyvan haqları var. Məstər tərkibi. Deməli, orada onların yeni həyat qazanmasına kömək edir. Qazanması məstərdir, amma bu məstər tərkibi yaratmıyor, çünki mənsubiyyət şəkilsilə işlənmişdir və olmuşdur üçüncü növ təyini söz birləşməsi. Cavab da elə C variantıdır. Altından xət çəkilmiş sözlər nə üçün amonim deyil? Hansılar idi? Qurban sözü, bayram sözü. Bunlar niyə amonim deyil? Çünki cavab D variantında göstərilib. Həm ümumi, həm də xüsusi isim olduğu üçün. Bilirsiniz ki, belə isimlər amonim sayılmır. Səbəbi də nə idi? Xüsusi isimlər özləri müstəqil, ayrıca bir leksik mənaya malik olmadıqları üçün amonim sayılmırlar. Yaxşı. Suallar bu qədər, izahlar bu qədər. Nəsə aydın olmayan bir şey qalsa yazıb soruşarsınız. Sağ olun.